Əz tamaşaçılarımız bizdən ayrılmırsınız. Bu gözəl əhval ruhiyyədə biz verilişimizi davam edəcəyik. Növbəti qonaqlarımız olacaq və növbəti qonaqlarda qeyd elədim ki, kimlər olacaq. Doğrudan da biz dahi bəstəkarımız Elza İbrahimovanı yad eləyəcəyik burada. Qardaşı olacaq, onun haqqında danışacaq. Əlbəttə ki, Respublikamızın xalq artisti Flora Kərimova olacaq. Artıq son zamanlar populyarlıq qazanan Çinarə Məlikzadə olacaq gözəl ifası ilə və əlbəttə ki, Aygün xanım olacaq. Və qısa aradan sonra yenidən sizinlə bərabər olacaq. Arada nə qədər zaman keçsə də, o nə köhnəlməyəcək, nə də itməyəcək. Çünki onun adı, nəfəsi, yazdığı onlarla təkrarsız mahnıda yaşayır. Söhbət əvvəzsiz, təkrarsız, hamımızın sevimli bəstəkarı. Dağıstan Respublikasının xalq artisti, Azərbaycan Respublikasının xalq artisti Elza İbrahimovadan gedir. Bugün elə studiyamızın qonaqları ilə, əziz tamaşaçılarımız, biz Elza xanımı xatırlayacaq. Doğrudan da Elza xanımın yazdığı o gözəl, o mühtəşəm əsərlər zaman keçsə də, illər keçsə də, hər birimizin qəlbində elə taxt qurub ki, heç bir silinməyəcək. İllər keçsə də, gənc müğənnilər də müraciət edir o repertuara və görürlər ki, nə qədər nəhəng bir xəzinədir və doğrudan da bugün mən şərəf duyuram ki, məhz Elza xanım haqqında veriş eləməyə çalışacaq və inanıram ki, çox gözəl olacaq və əlbəttə ki, onun ifalarını eşidəcəyik. İllər keçsə də, mən düşünürəm ki, əsrlər keçsə də Elza xanım o qədər yazdığı gözəl əsərlər var ki, biz hələ anlayacaq, duyacaq, illər lazım bunun üçün və əlbəttə ki, bugün qonaqlarımız da olacaq, musiqili qonaqlarımız da olacaq, birazdan studiyamız da olacaq, amma hal-hazırda isə mən digər bir insanı dəvət eləməyi istəyərdim. Doğrudan da, əlbəttə, heç birimizin ağlımızdan, beynimizdən, ömrümüzdən silinməyəcək Elza xanımın mahnıları, bəstələri. Amma onu hər zaman yaşadan, hər zaman bu haqda danışan, onun çox doğma bir insanı və doğrudan da biz də çox sevinirik ki, məhz Elza xanımın bir parçası bugün bizim studiyamızda olacaq və onu bizimlə bərabər xatırlayacaq. Elza xanımın qardaşı Çingiz İbrahimov studiya dəvət eləmək istəyərdim. Buyursun, Çingiz müəllim. Buyurun, Çingiz müəllim, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Buyurun, əyləşin. Çingiz müəllim, biraz mənə yaxına əyləşin, ortaya zəhmət olmasa. Sabahınız xeyir olsun, Çingiz müəllim. Sabahınız xeyir olsun. Necəsiniz? Çox sağ ol. Dəqiqətə görə minnətdarəm, dəvətə görə minnətdarəm, çox sağ ol. Duacıyıq. Siz sağ olun, çünki doğrudan da biz nə qədər Elza xanım haqqında danışsaq, bu çox azdır. Sözlər kifayət deyil, kəlimlər kifayət deyil. Çünki doğrudan dahi bir bəstəkar idi, böyük bir bəstəkar idi ki, onun mahnıları illər keçsə də sevilə-sevilə dinlənilir və hər yeni müraciət edən müğənniyə də kifayət qədər popülyarlıq qazandırır. Çingiz müəllim, mən istəyərdim ki, bugün Elza xanımı biraz daha da yaxından tanıyaq, xatırlayaq. İstəyərdim ki, bax, ilk növbədə bir bacı kimi xatırlayaq. Necə bir bacı idi Çingiz müəllim? Valla, mən söz tapa bilmirəm, çünki həm bacım idi, həm anam idi, həm sirdaş idi, həm böyük sənətkar idi, yəni mən bunu etiraf elədim, eləmədim. Milyonlarla adam bunu təsdiq edib. Mən çox ağır hissi ilə, yəni bu iki ay mənim üçün biraz ağır gəlir yanvar ayı, çünki yanvarın ayın onun ad günü idi. Ağır, yəni mənim üçün bu aylar çox belə... Elə bir ki, boğuluram, yəni, neçə, çatışmır mənə. İndiyə qədər çatışmır. Və indidən də sonra yaqın ki, çatmışırmı. Çünki mənəviyyət mənim üçün çox böyük bir əmildir. Ondan o cür, yəni, xərzinə qoyub gedən xanım, yəni, mən təkrar olmaz bir xanım idi. Mən heç bilmənim o vakumu, o boşluğu nətər mən zad edəyim, doldurum ki, mənim üçün rahat olsun. İnanırsınız, birinci adam, yəni təvəzzülkardan uzaq, yəni mən özümü tərifləmək istəmirəm.
Birinci adam, yani o Elzi Hanım'ın dünyaya gelen mahnıların yani ilk dinleyicisi. Yani ben olmuştum çünkü. Yani her zaman meslekteşir miyim? Hem meslekteşir, o bilirsiniz çok az danışanıydı. Sert adamıydı, çok bilgili adamıydı. Bu musiki, bilirsiniz musiki çok geliz bir mesele. Elbette yani, ki. Kompozisyon üzere. O hem şahmattan üstündü, hem de Ali Reziyet'ten üstündü. Ben bir adamla söhbet eliyende o yani Hecet Sporaza'da düşmüştü. O dedi ki yok. Ali Reziyet üstündü, şahmat üstündü dedim. Hayır. Şahmatta neçe tane kana var? O dedi 64 tane. Musiki'de neçe tane not var? Not nistan diller. 7 tane. Orada da milyonlarla kompozisyon gelir şahmatın içinde. Burada da. Yani ben o teze o adım ellerden söhbet yapar mıydım? Anladım. Grassmaster'dan. Elbette. Şahmat sıravi adam da oynayabilir. Grassmaster'da oynuyor. Şampiyon, yani dünya şampiyonudur. Hem de kompozisyon üzere. Orada o kadar galiz meseledir ki. Çünkü her bir eser Ali Reziyet'le, yani onu hesabata yaparın da bilmiyorum. Siz o derinliklere gitmişsiniz. Bakın tutak ki takatılar. Hamsi onun o kuruluşu Ali Reziyet'in üstüne kurulur. Ali Reziyet'in yani üstüne. Ahırı bu musikinle yani beraber olmalı. Düppedüz. Ona göre o esere diller. Şedevr diller ya bilmiyorum ne diller. Cengiz Bey, ben anladım ki ilk dinleyicisi siz olmuşsunuz. Bəli. Olur mu ki hansı bak dinlemişsiniz Elzi Xanımın mahnını? Bak neyse deyirsiniz ki değiş bunu biraz. Yok. Hiç vaxt. Yok qətiyyən. ben yani bilirim de bu zarfat öyle bir 60 ilin ərzində olmalı yani. Təxmini bir 20 yaşından ben. Çünkü evvel yani ben onu da inkar etmek istemiyorum. Anam büyük rol oynuyor. Allah büyük rol anan oynuyor. İnanmazsınız yani. Buyurun, birinci defa konservatoriye yani dahil olmuştu. Hansısa fenle, bilmiyorum tarihiydi ya neydi yani. Rus dili yok o mükemmel biriydi, mükemmel ayladı yazırdı. Yakın tarihten neyse dedim ben gitmeyeceğim der. Mama'ya dedim yani anıma der ki ben bir de gitmeyeceğim. Sonak hanımıydım benim anamın adı. Dedi Allah rahmet eylesin der ben bir de gitmeyeceğim. Der ya istemiyorum der. Ama o bir fenlerden öyle yak kim yani o dayıga yani. Dedim, anam dedi ki, yani ben o vaxt balcaydım, yani benim o şeye çatmazdım, yani o funksiyonu anam daşıyıp, yani laf evvel. Dedi, yok gedek, ben senin için çit paltar tikerim. Anam da hem ana ginekolog idi, ben meşhur bir ana ginekolog ki, birinci demir yolun balinsası var, orada ana ginekolog idi, sonra hanım İbrahimova. Yani büyük bacım da ginekolog olup, yani daim büyük, yani hekimler olublar yani. Dedi, yok. Gedek senin bir yerde. Ben sana çit paltar çıkarım. Ben söz veririm çit paltar çıkarım. Anam da derzi değildi ama yakışı fikirdir. Gedip, ikinci de bir gedip düşüp yani o şeyi dedi ki o feni de verip düşüp daha yani görkemli bestekarın şöbesinde o vakti o rektör idi. Cevdet Müellim rahmetli Allah rahmetlesin. Hacı Eyvan sınıfına düşmüştü. Ezi Hanım onun sınıfında İki ay okuyup, 58. yıl idi. O vaxta benim anam çok zövqli bir hanımıydı, hoşlayırdı o Qara Qarayevin 7 Gözel Baletinden. Orada bir vals var. O vaxt çok popüler idi, modda idi. 58'den söhbət idi. Mən balaca uşağıydım. Anam dedim, mən demirəm ki, Cövbət müəllim pis müəllim olub, Allah uzaq eləsin. Ama anam yani böyle bir şey karar kabul edip ki ben seni götüreceğim zaten Qara Qarayev sınıfına. Qara Qarayev müəllim de o da her adamın yakın durmurdu. Yok. Ben bir günlere bu netkaya bakmışam. Demeli 30 ilin ərzində bir günlere səhər bura gəlində mənim için maraqlıydı. Demeli 30 ilin ərzində 50'den birinci bırakılış olub 50-ci illerden axırıncı bırakılıb 80-ci illerden. Andrey Babayev'dan başlamış Cəlal Abbasova kadar tələbələr var. 48 dene tələbə olub Qara Qarayevda. Mən sizə desəm Vladimir Şahinski onun tələbə olub Südyaski. Çünkü ben Vladimir Şahinski ara Qara Qarayev. Bəli, Venetka'da Elzi xanım bu qırağda dayanıb. Sonra bir bəstəkar sonra Vladimir Şahinski gəlir. Rauf Qacıyev onun tələbəsi olub. Arif Melikov onun tələbəsi olub.
Polad Bülbül oğlu onun tələbəsi olub. Firəngiz xanım Əlizadə, hörmətli mən buradan da salamlayır onu. Bəstəkarların İttifaqının sədri. O onun tələbəsi olub. Yəni o tamam başqa janrda, yəni üslubunda yəni əsərlər yazan bir xanım, dünyada tanınmış bir xanım. Demək istəyirəm ki, baxın görün 30 il ərzində 48 dənə tələbə olub. Bir-birindən gözəl. Amma düzdür, laf elə tələbələr olub ki, Arif Melikov bir dünyadan tanımış bir adam. Elə Rauf Hacıyev kimi. Yəni təkrar olunmaz. Eliza İbrahimova. Təkrar olunmaz. Bəli, o da Elza xanım da onların sıralarında. Yeri gəlmiş ki, burada Qara Qarayevin dediyi Elza xanım haqqında fikirlər də var. Elza İbrahimova istisna istedada malik olan bir bəstəkardır. Yəni ki, bu Qara Qarayevin sözləri var. Burada çox böyük şəxsiyyətlərin Elza xanım haqqında yazılan fikirləri var, sitatları var. Bəli. Bəli, siz o zəhmət olmaz söz Ümrüt xanım. Yəqin ki, siz onu tanış olmuşsunuz. Bəli, oxumuşam. Bu bilirsiniz neçinci illərdən yazılıb? Tixin Krenikov kimi adam bilirsiniz ki, Azərbaycan, yəni SSR bəstəkarlarının katibi idi, sədri idi. Lenin mükafatla olubdu. Profesor, bu xanımın neçə yaşı var idi desəm mən? 20 yaşı, 21 yaşı. O vaxtı yazılan. Bəli, bəli, tələbə olandı. Əlbəttə, əlbəttə. Doğrudan da mən bayaqda... Əlbəttə, o vaxtı yazılan. Hamısı bu, Georgi Sviridov. Yəni, 20 yaşından da bəlli idi ki, Elza xanımın... Yox, baxın, görün, cavanlığa baxın. 20 yaşında olan bir xanım, o boyda, o rus dilində deyirlər, stalpı muzikalinin kulturi, sovetski usayidir. Nəhənglər, yəni, dirsəklər, yəni, bu... Deməli, bu xanımda, yəni mən onu tərifləmək, yəni qətiyyən mən istəmirəm tərifləmək. Onlar tərifləyiblər. Əlbəttə ki. Onlar onun həyətinə yol açıblar. Yol açıblar. Onlar, yəni, xalqa təqdim eləyiblər. Amma ikinci tərəf, siz deyirsiniz ki, bu nə? İstidaddir. İstidad. Orada da pilləkənlərdən asılı olur da istidadda. Lap. Yüksək pilləkən olan ada o oca dahil idi. Əlbəttə ki. Yüksək səviyyədə olan istidad. Elza xanım məhz dahil məstəkarlardır. Mən onu demək istəmirəm. Amma bu belədir, faktdır belə. Sonra klassik. Klassik nədir? O yüksək mükəmməl olan bir incə sənət əsəri onu klassik edirlər. Yüksək mükəmməl olan bir. Demək istəyirəm ki, bu ondan asılı olmaraq, bu Allahın vergidir. Allahın vergisidir. Yəni, bu vansan... Ona görə mən özüm üçün yer tapa bilməyəm, çünki mən bilirəm, o böyük, yəni, siz soruşsad mənə, çünki mən bunun xəzinəsi böyükdür. Mən deyirəm, tam, yəni, bunu elə məsuliyyət yaşayadır, deyirəm, 500 ilə bəs ilə elədir, bəlkə də onunla oyanır. Çünki bir mahnı, gecə bulaq başında, siz mən indi baxıram oradan, mən sizə deyəsəm, 70-ci illərdir. Baxcar Vahabzadın bu əsəridir. 70-ci illərdə yazılıb. Birinci müğənni də, yəni sənətkər, böyük bir sənətkər, Flora xanım olub. Flora Kərim olub. Bəli, Flora xanım Kərim olublar. Birinci müğənni. Mən elə əskərliyə gedməmiş bir uşaq idim. Mən o, zad deməli, o əsəri Nabranda qulaq asırdım. Siz də o zonanın adamısınız, bilirsiniz. Bəli. Şimal tərəfdəyik. Bəli, şimal tərəfdəyik. Biz davam eləyəcəyik ki, Çingiz Məlim. Amma istəyərdim ki, bir mahnıyı dinləyək. Bax, xatırlayaq həm də Hüseyin ağa Hadıyevin ifasında Dan Ulduzu. Axıb gecələr Bulaq nələr danışır Elə bil ki nağıllar Əfsanələr danışır Elə bil ki nağıllar Əfsanələr danışır Sirlilərlə doludur Gecələr bulaq başı Onun zümzüməsidir Gecələrin sirdaşı Gecələrin sirdaşı
sirlilerle. Bəli. O qədər gözəl bəstədə, o qədər gözəl ifadə ki, nə qədər zaman keçsə də sevə-sevə dinləmək istəyir insan. Və çox müğənnilər bunu sonra ifa edib bilər. Çox, çox. Flora xanımdan başlamış. Flora xanım, Temur Əmrah, bəli. Sonra lap axırıncı müğənni, mən onu da buradan salınıram. Temur Əmrah oxuyur, çox, çox da gözəl oxuyur. Onu etiraf etmək lazımdır. Cengiz müəllim, maşallah, Elza xanım bayaq qeyd elədiniz ki, külliyyatı o qədər çoxdur ki, 500 ilə Bəli, bəli. Bəlkə də o yana. Çünki hər bir əsər 50 il geçsə görünər. Nə qədər, doğrudur. Cengiz müəllim, bəs heç kəsə təqdim olunmayan, saxlanılan evdə əsərlər? Əlbəttə, əlbəttə, əlbəttə. Müraciət olunmamış. Yəni, bilirsiniz, hər bir adam, heç mən yəni həm varisiyəm, həm qardaşıyəm, həm onun qızı da var, Elzi xanımın qızı da var. Bəli, əlbəttə ki. Mənim uşaqlarım da var, yəni biri musiqi kolleci qutaran adamdır, oğlumdur. Deməsəm ki, əlbəttə, Ceyhun da adı, əlbəttə. Zəhəlanın qutarıb, amma o özrə də gedmədi. Getmədi. 10 yaşında, 8 yaşında Chopin'in nocturnunu əzbər bilirini çalırdı. Elzi xanım yanan adam, bir savad olan adam. Siz məndən soruşsanız, mənim siz piyanonu çala bilirsiniz. Yəni, mən açığı deyim, bu 5 ilin ərzində xanımın rayəlidir bizdə, 2 dənə instrument bizdə də. Sizdə də məhz? Bəli, bəli, bəli. Mən onu, yaradıcılıq külsənsini mən Allah qoysa. Yox, hələ yaratmamışım, yaradacaqsınız, Allah qoysa. İnşallah. Çünki 1 ildən sonra onun yübileydi, 80 ilin yübileyi olacaq, Allah qoysa. Sizi də biz çağırarıq lazım olan yerə, yəni orada da iştirak edəcəksiniz. İnşallah. Onun 80 ilin yübileydi. Özdə lap təntənəli şeydə. Əlbəttə ki, Elza xanım hər şeyin ən gözəlinə layiqdir. Dünyada olmasa da ruhu bizimlədir. Onu yazdıqları əsərlər ömrü bu olacaq. Çingiz müəllim, bir məqamını toxunmaq istəyirəm. Mən o qəzetidə oxudum. Orada bir məqam var idi. Sizin, hətta Elza xanımın yaşadığı ev, Çingiz müəllim, sizin eviniz idi. Bəli. Siz o rahat yamaşamaq üçün? Mən elə qardaş olmuşam, yəni. Getmiş kirədə yaşam. O elə bacı olub ki, mənə deysədi ki, mən özümü suya at, ya o da at. Mən heç fikirləşmədən eləyərdim, qərar qəbul eləyərdim. Heç fikirləşmədən o cür bacım idi. Çünki o qara çörəyi də paylaşa bilərdim, məyinin. Mən də o cür qardaş olmuşam ona qarşı. İndiyə qədər, yəni siz o adları deyirlər, prodüser deyirlər, impresario deyirlər, menedjer deyirlər. Onlar hamısı, yəni mən öz adımı demək istəyirmək ki, mən kim olmuşam. Mən həm Elzi xanıma qulluq eləmişəm bir qardaş kimi. Çünki o incəsənət yolu, sizə o qədər hasant yol gəlməsin. Əlbəttə çətindir. Yox, o qədər, yəni siz bunun içində siz görürsünüz də, amma o dövrü tamam başqa dövrüdür. Həndi bir-birini dedirlər, bir-birini parçalırlar, bir-birini kimisə bir ayın ərzində şöhrət qazanmaq istəyir. Onun gözəl bir sözlər var, siz yaqın ki, o qəzətdə oxumusunuz. Rus dilində yazılıb, mən tərcümə də eləyə bilərəm. Yəni, kəqdə nə bəqələ za slavı, bu slavı bəqəl za mnoy. Mən heç vaxt şöhrət dalınca qaçmamışam, şöhrət qoyuz mənə dalınca. Şöhrət mənim dalınca qaçsın. Çox qururlu bir xanım. Bəli, o heç vaxt şöhrətin dalınca qaçmayıb. O həmişə utancaq bir insan idi. Qaçırdı televizordan. Oradan, buradan görünməsin, zad eləməsin. Heç iki dənə qızıl pagon olan adam şeyinlərdə. Bəstəkar, yəni Birinci Dağıstanın birinci xanım bəstəkəri, profesional. O, böyük, laf böyük şəxsiyyətində, yanında deyən, spürgəçi ilə eyni danışacaqdı. O, heç vaxt deməzdi ki, bu böyük adamdır. Bu, onun qabanında baş əymək lazım. Bu da spürgəçidir. O qədər sadədir, yəni. O cür yanaşırdı. Yəni, Tərifləmə, yəni mən səhərə qədər, yəni tərifləmə bilirsiniz, dəyər, çünki layiqdir, bəli, layiqdir. Çingiz müəllim, siz bilirsiniz necədir, siz onu, biz eşitmişik Elza xanım haqqında, biz onun mahnıları dinləyərik, onun ruhunu tanımağa çalışırıq, amma siz canlı bir onun parçasısınız və sizdən bunları eşitmək... Yox, onu qan daşıyanım da. Əlbəttə ki, sizdən bunları eşitmək bizim üçün də xoşdur, axı, biz tamaşıçılarımız da, mən istəyərim ki, daha yaxından tanısınlar Elza İbrahimovanı. Əlbəttə ki, onun əsərlərini biz dinləyirik, sevə-sevə illər keçsədir, amma onun elə əsərlər də var ki, qeyd elədiniz ki, hələ nə qədər... Bəli, bəli. Və onun elə gözəl operası da var ki, hansı ki... Bir dənə operi də öyle, iki dənə operi də biri də Şeyx Şamili başlanıb qutara bilməyib. Bəzi səbəblərə görə
simfonik əsərlər çoxdur. O deməli də mən bir-bir sadalasam çoxdur yəni. Bəli. Əlbəttə ki 3 dildə yazılır. 3 dildə yazırdı. Azərbaycan, Azərbaycan, Dağıstan, Dağıstan dillərində bir də rus dilində. Mükəmməl. Siz heç vaxt deməzsiniz ki bu yazan əsəri rus dilində. Var rus dilində də Rasul Həmzədov Romans Mori var da. Siz deyirsiniz ki bu Əlizə xanım yazıb. Bəli, Əlizə xanım yazıb. Tamam eləcək Çingiz müəllim amma istəyirəm yenə bir gözəl musiqi dinləyək. Buyursunlar. Yəqin bu gün səhər səhər bu bağçadan keçmisən. Soruşursan nədən bildim bunu mən? Çiçəklərin nəfəsində saçlarının qoxusu nərgizlərin xumarında gözlərinin yuxusu. Bəli. Bəli, böyük əsərdir doğrudan, çox sevə-sevə dinlədiyimiz və Çingiz mən davam eləyəcək, amma hal-hazır istəyərim ki, bir qısa aramız var. Qısa aradan sonra isə əziz tamaşaçılarımız, Respublikamızın xalq artisti, sevimli sənətkarımız, böyük sənətkarımız Flora Kərimova olacaq və əlbəttə ki, onun gözəl ifaları olacaq. Elza İbrahimovanın repertuarından, ümumiyyətlə, bugün Elza xanım haqqında danışacaq. Qısa aradan sonra yenidə sizinlə bərabər. Əziz tamaşaçılarımız, qısa aradan sonra yenidən sizinlə bərabəri və bu studiyada doğrudan da çox gözəl bir abahava var. Bugün biz dahi şəxsiyə, dahi bəstəkar haqqında danışırıq, Elza İbrahimov haqqında, onu yad edirik. Və əlbəttə, Çingiz müəllim, Elza xanımın qardaşı gözəl fikirlərini bildirdi bizə, Elza xanım daha da yaxından tanıtdı. Amma hal-hazırda isə mən istəyərdim ki, bura, bu studiyaya canlı qarifeyimizi, böyük insan, böyük şəxsiyyəti, gözəl müğənnimizi, mən onu çox sevirəm. Allah ona can sağlığı versin. Mən fəxr edirəm ki, doğrudan da o sənətkardan bir dünyada yaşayıram. Mən fəxr edirəm ki, bir nəfəs alıram və doğrudan da çox böyük zövq və fəxarət hissi duyuram ki, bugün bizim studiyamızda olacaq o böyük sənətkar. Çox sözlər deyərəm, o qədər sözlərim var ki, qəlbimdə. Sadəcə olaraq onun adı qarşısında bu sözlər hansısa acizdir. Respublikamızın xalq artisti, böyük sənətkarımız, canlı qarifey sənətkarımız Flora Kərimova buyursun. Flora xanım. Axıl gecələr, qulaq nələr danışır. Elə bil ki, nağıllar, əfsanələr danışır. Elə bil ki, nağıllar, əfsanələr danışır. Sırlar doludur. Thank you.
arasında böyle kumrular kimi o geçmişin nalesi geleceğin sırrı mı o geçmişin nalesi geleceğin sırrı mı kulağına değir gören gündüz gördüklerini geceye mi danışır, geceye mi danışır? Ulah ne değir durar? Ahdet keşir başı. Bravo. Çok sağ olun Flora xanım. Ay canı, əhsən Ərzə xanıma. Doğrudan da. Və təşəkkür sizlərə. Çünki indi Çingizlə kövrəldik. Bu ilk mahnıdır Ərzanın, mənim ifamdə. Yox, Ərzə xanımın ilk mahnısı deyil. Mənim ifamdə. Sizin ifanız. Mənim ifamdə. 70-ci il. Neçə ildir? 73-70 il. 70-ci ildə 46-47. 47 ildir keçir. 70-ci ildir. Mən hətta yadımdadır ki, Ərzə xanımdan Çingiz studiyada idilər. Bəli. Və mənim üçün həyəcan yox idi, tək bir müğənni idim, o illərə qədər artıq adlısanın müğənni idim və stilim də ki, görürsünüz, eyni bir stildir. Ancaq mən Elza'da buzlamışdı heç. Onun ömründə üzündən İskar. Heç nə oxumaq olmaz. Heç nə qanı qaranlandı oxumaq olur, nə ancaq xoş bir şey olandı. O belə xəfifçə gülümsəyir. Bəli, təbəssümü olur xəfifçə. Gülməyə də utanırdı bu. Əməlli başda ürəkdən şaqqıldağıma. Bəli, şamamı. Utanırdı, hə. Və ancaq orientirimi götürmüşdüm Çingiz bəyə. Allah, qol qanat deyilən şey yox idi. Bax, çırpırdı özün o divardan bu divara, çırpırdı özün operatorskidən zala, oradan bura, buradan ora. Təbii ki, heç bir iradı da yox idi ifama, ağlıma da gəlməzdi. Mən sonra başa düşdüm, nə dərəcədə sən demə, yaşda olduqca, Çingizi tanıdıqca, Elza xanımın pasivliyini tanıdıqca, mən onda başa düşdüm ki, Çingiz, inanın mənim sözümə, inanın, olmasaydı, Ərzə xanım da olmazdı. Hər Çingiz müəllimdə çox əməyi olub. Yəni, çox da yox, hər saadının əməyi olub, nəfəsinin əməyi olub, varlığının əməyi olub. Mən deyib, mən düşünən bir varlığın əməyi olub, düşüncənin əməyi olub ki, sən gözəl bəstəkarsan, sən yazmalısan. Çünki bilirsiniz, dünya elə dünyadır ki, ya küsürsən bu dünyanın, ya barışırsan. Onun küsən vaxtları çox olub. Taliyindən küsən vaxtları çox olub. Şəxsi həyatından küsən vaxtları çox olub. Yəni, adına, özünə rəva bilməyən qismət, Allah rəva bilməyən qismət ona haqlıydı. Onu haqlayırdı. Çingiz olmasaydı, Ərzə olmazdı. Mən, onlar bunu rusla izbəş absolutnə ətvetsinəsi qəvəriyor. Çingiz olmasaydı, Ərzə olmazdı. Çünki Ərzədə yazmaqdan başqa əlindən heç nə gəlmirdi.
Mən demirəm də evdə bir xanım ki. Yaxşı borç deyib şeydir. Ay, qurban olayım. Yaxşı borç deyib şeydir. Onu danışacağım. Doğrudan da şey, Allah o dünyasını versin. İndi qulaq asıl haqdır dünyadadır. Deyirəm də, Güzaranı sizdən yaxşı döylüydü. Çünki iki ailənin əziyyəti Çingizin üstündə idi. Erza qazandığı yox idi. Erza ancaq yazırdı. Qızım, bilirsiniz, mahnı satmırdı. O haqda danışmırdı və şuuruna heç yerləşdirə də bilməzdi ki, mən mahnını sata bilərəm. Yazırdı. Kimi görürdü, sonra zəng elirdi. Mən baxdımda nə oldu ki, 90% məndə gördü. Ancaq, inandırım sizə, hərdən bir də görürsən masanın arxasında adam bir 10-12 nəfərlə otururduq. Allah dünyasını şad eləsin. Bir boşlar pişirirdi. Utanırım da soruşam ki, Ezam. Bu necə hazırlayırsın? Yox, borç olacaq ya yox. Onsuz da soruşsaydım da alınmayacaqdı məndə. Borç olacaq ya yoxsa. O da bilirdi ki, mən borç sevənim. Hamıya da borçu o yedirdi. Düzdür, borçdan başqa ayrı bir şeylər də olur. Gözəl salatlar olurdu. Amma məşhuru borç idi, yəni hazırlanan. Yox, hər şey pişirirdi. Hər şey pişirirdi. Hər şey pişirirdi. Küftə, dolma, hər şey əlaydı. Yox, mənim üçün borç. O da, yəni o birisi qonaqları da Allahı dünyaları versin. Mənə qurban verirdi. Yəni mənim zövqümə, mənim istəyimə qurban verirdi. Pa, necədir sizə yarım kilo çörək doğruyurdum, boşu bəhbəhinə yeki yəsən. Bax, o dünyalar, o dünyalardı. O dünyalar yadıma düşür. Flora xanım, istəyərdim ki, bir keçmişə qayıdaq. Görüntümüz də var idi. Elə deyib gülərdi. O dünya aləm ona elə bil dar gələrdi. Sanki qana da çağdı. Hayalında, fikrinde, uzaklara uçardı. Ne olubdur görəsən, axı ne dert ne düğün bu ah saçlanın. Yüreği batıb qəmə, dünyanın lalasına. Bir yan ana bugün özün əğmə istəyir. Həzin yanğıl əğmə. Bu əğmə səsləndikcə yad edər bircə bircə. Möhtəşəm ifa, möhtəşəm. Mən sizə bir şey deyim. Buyurun. O Erza çox vətənpərvər və bütün yandığı içində idi. Bu mahnını bir nakam ana gətirdi yanına onun. Desəm ki, yalvardı, doğrudan da yalvardı. Çünki onda Erza artıq o qədər adlı sanlı bəstəkar idi. Yəni bu... Nüfuzdan danışmıram, musiqidən danışıram ki, hamı çalışırdı ki, onun musiqisindən, onun notlarında onun sözləri səslənsin. O qadın gətirdi bu şeiri və Erza xanıma verdi. Nə günə düşdü Erza? O emosiyadan kənar olan, o özündə bir şey... Oxuya bilməyən, gözlərində bir şey ifadə olunmayan Erzədə nə qədər istirab var idi. Ana öz evladına oxşuyurdu, ağlayırdı, ah deyirdi. Mən də görürsünüz. Məhdəşəm ifadəni ötürdünüz, Flora xanım. Flora xanım, bu görüntünü həm siz də çox sevirsiniz bu görüntünü və həm sizin istəyinizlə biz göstərdik, doğrudan da bir daha tamaşaçılarımız da baxsın. Doğrudan mühtəşəm ifadı. Bax, indi mən sizə bir şey deyim. Buyurun. Mənə hərdən deyirlər ki, mən bilmirəm, oğlanlarım, evlatlarım bu fikri bölüşə bilər ya yox. Ki, aparat deyirlər də. Cihaz. Da, bunları çox hiss eləyirəm.
Kamera. Güya hiss eləyir. Ancaq belə musiqidə, bu sözlərlə, indi baxıram, doğrudan da hiss eləyirəm. Ayrı bir hərəkət eləmək mümkündür, qəbahət. Bu mahnılar, bu sözlər həm də dərs idi. Tərbiyəvi bir şey idi. Elə bir çərçivə idi ki, tərpənmək mümkün deyil idi. Yəni, bunu hansısa bir emosiya ilə, əllə, ayağına, nə iləsə ifadə eləmək mümkün deyil idi. Elə beləcə, bilirsiniz... Dayanaraq, belə. Ha? Doğru, orada hər bir şey deyilir, onu da Flor xanım, sizin ifanızda. Yəni ki, orada statik bir şey yox idi. Orada o qədər hər bir şey deyilirdi ki, qızım, musiqidə var idi. Bəli, musiqi, ifa. Musiqidə var idi deyə. Bəli. İfa da ona, o da mənim bəxtimdən ki, onu, yoxsa mən Elzə seçməzdim. Flor xanım, olun, bax, Elzə xanım, bax, bayaq gedirəz ki, 90% onu yazdılarını siz ifa eləmişsiniz. Amma kiməsə verdiyi hansı bir mahnı olub ki, bax, onu oxumaq istəmişsiniz. Mən heç ümumiyyətlə, məndə qıskançılıq yoxdur. Şükür Allaha ki, yoxdur. Bəlkə də ona görə mənim üzə ağ baxıram hamınızın üzünə. Yox, Elzədə olmuyor. Oktay Kəzimdə olub. Oktay Kəzimdə olub. Onda olub. Elzədə olmuyor. Çünki Elzə məni gözləyirdi. O qadağalarla bir yerdə, aylarla, illərlə qadağalar olurdu. Flor xanım, bir dənə mahnı olub ya siz. Elmirə xanımı siz. Yox, mən ona deyəm. Yox, o mənim mama qurban sizə. Xaricə gedəndə. Mama heyran. Sən mənim yadıma düşəndə. Sən mənim yadıma düşəndə. Yəqin, bəli, bəli. Canlı entiklopediyədir. Mən sizə deyirəm, ikinci olmasa batmışdıq. Mən deyim sizə də, Elzə xanım bu mahnını yazdı mənə. Mən də nazir edim. Getmək istəyirdim. Yox, gedirəm, gedirəm. Elzə mənə dedi ki, özünü öldürmə. Onsa hara getsən, qayıtmayacaqsən, sürünəcəksən. Elə də oldu, süründüm, qayıtdım. Elzə xanımla biz telefonla danışırdıq. Onun çox mahnılarını aparmışdım. Polşaya özümlə, Allah, necə qarşılayırdılar. Mənə elə gəlirdi qabaqları, Çinicika. Bəli, bəli. Mənə elə gəlirdi ki, bizim musiqinin xaricdə ekzotika kimi qəbul edilir. Yəni, o səviyyədə, özlərinin səviyyəsində, Avropa səviyyəsində yox, Elzənin hansı mahnısını oxudumsa, hamısı bəh-bəhlə getdi. Bilirsiniz, skitqa da yox idi. Nə millətə skitqa var idi, nə səsimə skitqa var. Musiqiyə. Bəh-bəh musiqiyə idi. Təbii ki, biraz da ifaya. Getdim bu mahnını oxuya bilmədim. Oxuya bilmədim. Küçdüm də, getdim də, yox, gedirəm, bəs salam. Bir müddətdən sonra Elzə ilə danışanda iki mahnının məndən icazəsini aldı. Bir bilməzdim. Bir də ki, bu. Sən yadıma düşəndə. Elmirə xanım, buluram, salamlayıq onu da. Əlbəttə ki, Elmirə xanım. Bilməzdim, sizə qurban olum. Eşidəndə başımdan od qalxdı. Ancaq Elmirə xanımın ifasında sən yadıma düşəni eşidəndə mən qayıdandan sonra Elzə dedi ki, gəl qayıdaq bu mahnıya. Dedim, məni asasan. Kəsəsən, məndən incimək yoxu, məndən imtina eləyəsən. Lap gedəsən, notariusa deyəsən, Florid kimi adam tanımıram, eləməyəcəm. Niyə? Çünki o qədər Elmirə xanım gözəl oxumuşdu. O qədər ki, bilirsiniz, günahdır. Gözəl bir ifadən sonra təkrar eləmək günahdır. Mən heç vaxt o qələt eləməmişəm. Bircə mahnıda, Çinicika çox sağ olsun, gədmə saldınız. Bircə mahnıda, hə, mən peşman da döylüydüm. Cəhd ürəyimdə eləyirdim ki, mən də oxuyardım, mən də oxuyardım. Güləkar dünya gülər, aləmə nur tökürər, sən yadıma düşəndə. Güləkar dünya gülər, aləmə nur tökürər, sən yadıma düşəndə. Gecə olsa, gecə olsa ay çıxar, ay çıxar, qaranlıqlar çəkilər, qaranlıqlar çəkilər. Gecə olsa, gecə olsa ay çıxar, ay çıxar, qaranlıqlar çəkilər, qaranlıqlar.
fərq var idi. Təbii ki, var idi. İndi Çinulədən soruşuram. Xalq çalğı orkestrindən oxuyurdu. Ancaq ifa mükəmməl ifadədir. Məndə hər cürə bəlkə də alına idi. Deyim sizə, heç də pis alınmaq. Burada Elmir xanım salamlayırıq. Və çox, davam. Çox, öpürəm onu. Elmir xanım salam göndəririk sizə. Çox heyf ki, Elmir xanım efirləri çox umur. Çox istəyərdi ki, bizim verişinizdə qonaq gəlsin. Ay, siz güclə gətirə bilərsiniz. Məncə, Elmir xanım bizim verişimizi yəqin ki, bəyər, yəqin ki, baxır. Çox böyük zövqlə, böyük fəxr hissi duyardıq Elmir xanım gəlsəydi. İnşallah, həvəslənər gələr. İnşallah. Və bax, mən burada o dəfə gedəndə dedim, gələcəm. Bəli, Flora, çox sağ olun gəldiyinizə görə bizim üçün böyük bir şərəfdir. Özdə elə bir temaya, özdə kimin yanında oturmuşam. Bəs mən kimin yanına oturmuşam, siz həmişə məni tərəfləyirsiniz. Mən görür hissi duyuram. O boyda sənətkarın yanında oturmaq hər adama nəsib olmur. Flora xanım böyük bir sənətkardır. Tarixi şəxsiyyətdir. Mən onu itiraf edirəm. Flora xanım, mən həmişə Flora xanımı da demişəm, mən onu ancaq və ancaq bir dənə müğənni var, Peronun müğənnisi. İmma Sumak'dan mən onu müqayisə edə bilərəm. Çünki Flora xanımın diapazonu, musiqiçilər bunu bilərlər, bilməzlər, mən deyərəm. Kontra altıdan başlanır, klaraturna soprano, lirika klaraturna soprano qutarır. Bu deməli, 4 oktav yaxın, 1 not yaxındır. Bunu dünyada ancaq 2 nəfər təqdim edə biliblər. Bir dənə İmma Sumak, Peru'da, yəni özdə rəhmətə gedib, Azərbaycana gəlmişdi Flora xanım, bəli, bəli, onu yaş. Bir də Flora xanım. Bu tesituru var, o yuxarıdakı olan tesiturlu. Orada o rus dilində deyilər, treli, salavrini treli dut. O boyda, yəni çətin bir tesiturdur. Flora xanım onu mükəmməl götürürdü 4-cü oktavını. Buna görə mən onun qabağında baş əyirəm. Böyük sənətkərdir. Onun qiyməti indi də bilmək lazımdır. Bundan qabaq da bilməli idi. Başa düşürsünüz. Çünki mən bu cür sənətkərlə hər dəfə insüniyyətdə olmaq, mən düzdür, 50 ildən artıq olmuşam insüniyyətdə. Amma mən fərəhlənirəm belə bir şəxsiyyətlə. Böyük bir şəxsiyyətdir. Mən bunu ətraf edirəm. Demək istəyirəm, sponsordur, menedjerdir, impresariodur. Hər üçüdür, bəlkə mənim içində olub. Amma Flora xanım bir xanım kimidir. Aristokrat bir xanımdır. Kübar bin xanımdır. Civil, yəni nə tərdir, dünəvi dünyaya cəmiyyət aparan bir xanımdır. Bəh, bunu mən deyərdim. Çox sağ olun. Cumuşka, bir şey görmədiniz. Çingiz məni tərifləyir, mən də belə biləyirəm. Gördünüz. Həqiqətidir axı tərif. Həqiqətdir, Flora xanım. Siz hər şeyin, bütün gözəl sözləri layiqsiniz. Valla, Flora xanım. Siz hər şeyin ən gözəli layiqsiniz. Layiqsiniz axı, mən niyə görə tərifləməyim? Siz bilirsiniz o kanalın da, 4-5 ildir ona qulluq eləyirəm, Məzə xanımın kanalı. Bir dənə şərh qoymamışam ki, sizin bostana kimsə daş atsın. Hamısını baltalayırdı, gedirdi o yanına. Başa düşürsünüz. Çünki sənətkər sənətkərdir. 56-cı ildən xanım oxuyur. Zərafat gəlməsin. Bəntiş Ələbiyyədən başlamış, indiyə qədər oxuyur. İndiyə qədər mən qərəflənirəm. 56-cı ildir. Mən dedim, canlı intiqlapiyyə gedirəm. Rəşid Bey Butuq kimi adam dedi ki, Flora xanım öz repertuarında Rəşid Bey Butuqdur. Bax, bu Rəşid Bey Butuqun sözləridir. Mənim sözlərim deyil. Ona görə onun qabağında böyük bir hörmətlə yanaşıram. Mən onu qorumaq istəyirəm. Daimə həmişi yaşasın biz yenə, Flora xanım. Amin, amin. Allah ömür üzrəm, Flora xanım. Bəli. Çinul istəyirlər məni istətsin. Niyə qurban olun? Biz Flora xanım sizi çoxdur. Bütün Azərbaycan xalqı Flora xanım istəyir. Bilirsiniz. Bəsdir ki, məni o musiqidə qəbul edib istəsinlər. Bilirsiniz, sırf Azərbaycan estradanı, sırf Azərbaycan əsərləri bu təqdim eləyən xanımdır. O yoldan kənara çıxmayıb indiyə qədər və indidən sonra çıxmayacaq. O, böyük bir xalqa, böyük bir xidmətdir. Doğrudur, Flora xanım, Çingiz mənim davam eləyəcək, amma hal-hazır bir qısa aramız olmalıdır. Qısa aradan sonra yenidə sizinlə bərabər olun.
Bəli, tamaşaçılarımız, qısa aradan sonra yenidən sizinlə bərabərik və Elza İbrahimovadan danışırıq, böyük bəstəkarımız, dahi bəstəkarımızdan və Flora xanımın fikirləri oldu, çox gözəl mahnısı da oldu, yenə də olacaq, dinləyəcəyik və əlbəttə ki, Çingiz mənim öz gözəl fikirlərini bölüşdü bizimlə. Amma hal-hazırda illər keçsə də, zaman keçsə də, hər kəs yeni qədəm qoyan müğənnilərdir, hər kəs Elza xanımın mahnılarını oxumaq istəyirlər, müraciət eləmək istəyirlər və hal-hazırda gənc bir müğənni dəvət eləmək istəyərdim. O da Elza İbrahimovanın repertuarına müraciət eləyib və oxunmayan bir mahnını oxuyub. Elə deyilmi Çingiz müəllim? İstəyərdim ki, o xanımı studiyaya dəvət eləyək. Son bəstələrdəndir, bəli. Bəli, bəstə, bağışla məni səhv eləməsi mahnısıdır. Bəli, bəli. Aygül Ağayeva, buyursun studiyamıza. Aygül xanım.
Güllər də sizə də Aygül xanım. Buyurun əyləşin Flor xanım yanında. Aygül xanım çox narahatdır. Narahatsız, həyecanlısınız deyə. Çox, çox həyecanlıyam. Mənə sənət lazımdır. Yaxşı, maşallah, yaxşı alındı. Flor xanım, əgər ekspert belə qiymət qoyubsa. Elə qiymət qoyubsa bu. Uğurlu olsun. Deyim sizə sözləri həyecan. Qızım. Allah Allah. Həyecanım. Balası. Mən də qəhərlənim. Ben deyim size, sözleri benim kohumumdur, Tarlan Hanım'ındı. Onunla danışmışam. Çok memnundu ifadan. Yani musiqi ve sözleri öz ifasını tapıb. Herden ifaçı musiqi aktarır. Ancak herden musiqi sözler ifaçını aktarır. Kızım, təbrik edirəm. Ben Tarlan Hanım'la danışmışam. O bilirsiniz ki, benim çok yakın... Ailəmizin əzizidir, qızımın növası qaynənəsi olub. İndi də münasibətimiz çox gözəldir, çox istidir. Onunla danışmışam, ondan soruşmuşam. Çünki onun fikri mənə çox önəmli idi. Çox sizdən razıdır qızım. O mənə dedi ki, qızımı öpərsiniz, qızıma çox sağ ol deyərsiniz. Mən çox razıyam. Mən isə Çingiz bəyə çox sağ ol deyirəm ki, bu mahnının ifasını düz tapıb. Çingiz bəy, ümumiyyətə ayıcan, yox, yox, qızım, qışıq sifətiniz var, açın görsünlər də cəmahat. Yox, hər şey yaxşıdır bələ. Heç bir söz, heç bir söhbət qanınızı qaraltmasın. Bax, belə yolunuzu tutmuşsunuz, elə də gedin, təbrik edirəm. Çox sağ ol, Flora xanım, gözəl fikirlərə görə. Aygün xanım, mikrofonunuz var mı sizin? Yox. Yoxdur, buyur. Aygül xanım, bir dənə zəhmət onunızı götürün. Çox həyəcanlısınız. Yəni, əlbət ki, Flora xanımın Çingiz müəllimin yanında oxumaq böyük bir məsuliyyətdir. Məncə, çox maraqlıdır. Məhz niyə Ezra xanımın repertuarına müraciət elədiniz? Və xardan gəldi bu? Siz öncə ona cavab vermək istəyirəm ki, mənim üçün bu mənim ilk efirimdir və mənim üçün gözlənilməz sürpriz oldu ki, dahi sənətkarın qarşısında mən ifa elədim və inandırım sizi ki, bilmirəm, bürüzə verməməyə çalışdım, amma hiss elədim ki, səhnədə yıxılacaqam. Çünki baxmamağa çalışdım, amma bilirsiniz, Flora xanım doğrudan da Azərbaycan musiqi sənətinin dahilərindən biridir və bu mənim üçün çox çətin idi onun qarşısında ifa eləmək, özü də ilk ifamı etmək böyük həyəcan idi, hələ də titriyirəm, bilmirəm nə dərəcədə bir üzə verirəm. Qızım, qədəmim sayalı, qədəmim yüngül, sözümü Allah eşidir və ən önəmlisi ki, buna xeyir duyanı Çingiz bəy verdi. Sağ olun, Flora xanım, minnətdarım sizə. Çox sağ olun, var olun. Çingiz xanım, razı qaldınız mı Aygül xanım ifasını? Yarım ildir bunun üstündə əlləşib xanım bəsnəçəyə razı olmayım ki. Yəni, mənim zövqüm, Ezra xanımın zövqüdür də yəni. Ezra xanımın yazmadığı mahnıların hamısının varisi Çingiz bəydir. Həm qızı da, Zöhrə xanımın. Qızı da, təbii. Siz o qədər manalitsiniz ki, bir parçadır, bəli. Ayırmaq mümkün deyil. Ümumiyyətlə Çingiz bəydir, qızından da. Bəlkə də qanunla qızıdır, mən bir söz demirəm. Qızı da qanunla qızıdır. Ancaq mənəvi, mənəvi Çingiz bəydir. Və ona görə Çingiz bəy çox skorpulöz yanaşır. Hər bir ifa olunmayan mahnısına və o mahnının ifasına uğurlu oldu qızım. Təbrik edirəm. Siz, bir şey deyim, təsəbbür elə bir söz. Yəni, tanımayan bir xanım müğənnisi. Mən ekranda görməmişəm, radiodan eşitməmişəm. Bunu o nöqtəyə düşmək, mən bəstəkarın qardaşıyam, bəstəkar deyiləm. Amma düpbədüz tembra, yəni o biraz maraqlı bir tembra olan bir xanım. Yəni, mahnı öz ifaçını tapdı. Əlbəttə, yəni seçmək axı qədər asan töl. Qoyarsınız o şeyin son qabanda, bu klaviri qoyarsınız, onu qoyarsınız. Yaxşıdır ki, Ezra xanımın o yazdığı, yəni məndə mobilin telefonda hələ belə o zümzümə eləyirdi, mən də yazdırırdım onu. O yazı qalıb məndə, yəni. Mənim üçün o biraz rahatlandı işi. Çünki klavirdən zaddan axtarmaq, zad eləmək, bu yüzlərlə mahnı yazılan əsərin içindən biri tapmaq müğənnin üçün. Flora xanım olsaydı, mən tapardım. Yüzlərlə təzə mahnıların biri mənimdir. Əlbəttə. Elə bilməyin, elə bilməyin, elə bilməyin, canı qurtarıb gedəcək. Yox, yox, yox. Bir məqam soruşmasına yox. Niyə məhz Ezra xanımın repertuarının özü? Bilirsiniz, mən düşünürəm ki, ümumiyyətlə, Azərbaycan musiqi sənətinin,
dahi bəstəkarları çoxdur, yəni kifayət qədərdir. Və Elza xanım da bu incilərdən biridir. Hesab edirəm ki, bugün kimliyindən asılı olmayaraq sənətə gələn hər bir kəs məhz bu musiqilərdən bəhrələnməlidir. Bu, mən bunlara savadlı musiqi deyərdim, keyfiyyətli musiqi deyərdim. Sağ olun, qurban olun. Bu musiqilərdən bəhrələnməlidir. Mənim ağıllı söz, ağıllı müdrik, gələcəyiniz var qızım. Sağ olun, Lora xanım. Demək, mən də ciddi musiqi ilə, keyfiyyətli musiqidən məşğul olmaq istədiyim üçün fikirləşdim ki, ola bilməz ki, bəstəkar həyatdan köçsün, onun arxada musiqisi qalmasın. Bu mümkün deyil. Yəni, bu fikri bir neçə gün fikirləşdim, sonra biz... Mən Aybəniz xanım Haşimovaya təşəkkür eləmək istəyirəm. İsti yay günündə bu mahnını mənimlə bərabər əziyyət çəkdi. Bu mahnını əgər bugün mən ifa edə bilmişəmsə, onun sayəsində olub, çox sağ olsun, əziyyət çəkdi. Bu məqamda mən istəyərim ki, gözəl Flora xanım, əzizimiz, canımız, biz sizdən gözəl bir ifa istəyirik. Eşkimiz elə bu qədərmiş, məhəbbət qürbətə gedərmiş. Bilməzdim, bilməzdim, bilməzdim. Eşkimiz elə bu qədərmiş. Məhəbbət qürbətə gedərmiş, bilməzdim, bilməzdim. Eşkimiz pərən pərən, inandım ayrılığa, inandım ayrılığa, inandım ayrılığa. Eşkimiz elə bu qədərmiş, məhəbbət qürbətə gedərmi? Bilməzdim, bilməzdim. Gözəl bu qədərmiş, məhəbbət qürbətə gedərmiş. Bilməzdim, bilməzdim, bilməzdim. Thank you.
eşkimiz perenpere. İnandım ayrılığa, inandım ayrılığa, inandım ayrılığa. Çox sağ olun bu möhtəşəm ifaya görə. Çox sağ olun. Elza xanım, ruhu şad olsun. Buyurun Flora xanım. Çox sağ olun. Ayun xanım, siz də əyləşin. Flora xanım, əyləşin. Və Flora xanım, biz əlbəttə siz doğru buyurdunuz ki, gənclərə yol verir, amma biz sizi dinləmək istəyirik. Gəncləri dinləyəcəyik, amma sizin o ifanız bizi kövrəldir, sevindirir, ağladır. Çingiz mənə bu saat söz verdi. Təzə mahnılardan birini. İnşallah, inşallah. Və Əgün xanım, çox sağ olun əzim gəldiyinizə görə. Sizə uğurlar arzuluyuruq. Yolunuz açıq olsun hər zaman. Amin. Belə başlamışsa, belə böyük bir səbətəkarın manasına başlamışsa. Elə deyilmə, Flora xanım? Deyim sizə, lazım olsam Əgün, gecəli gündüzlü. Sağ olun, Flora xanım, qurban olun. Mən utandırırsınız da oradan da bilməyə. Çox minnətdarım sizə. Bir siz necədir, mən nəyə demək istəyirəm? Flora xanım... Flora xanımın yerində olan başqa bir müğənni, yəni tanımayan biri ilə efirə çıxmaq istəməzdi. Bu da Flora xanımın böyüklüyündən irəli gəlir ki, yəni gənclərə dəstək olmaq. Məsələn, Flora xanımla bir verilişdə çıxmaq, Flora xanımın yanında oturmaq mənim üçün böyük şərəfdir. Bunu mənə çox görmədiyi üçün minnətdaram. Çingiz müəllimə minnətdaram ki, mahnını mənə verdi. Bayaq həyəcanlıydım, danışa bilmədim. Çox sağ olsun ki, mahnını oxumağa mənə layiq bildi. Minnətdarım. Hiss elədim, duydum da. Mənə çətin məsələdə, belə rahat gəlməsin bizə. Çox təəssüflər olsun ki, mən Elza xanımın özünü görmədim. Amma mənim üçün böyük xoşbəxtlikdir ki, mən ilk adımlarımı məhz onun mahnısı ilə atdım və onun musiqisini ifa edən müğənilər kərvanına mən də qoşuldum. Ruhu indi ünsiyyətdədir bizi ilə. Ruhu şad olsun, Allah rəhmət eləsin. Bacardığım qədər ifa eləməyə çalışdım. Əlbəttə, bu mənim ilk işimdir. Qüsurlarım ola bilər, həyəcanım var. Bunu tamaşaçılar yəqin ki, mənə bağışlayarlar. Əlbəttə ki. Əsas Flora xanım dəyər verdi sizə, Çingiz müəllim. Qüsur tuta bilmədik biz. Biz Flora xanımla bir yerdə qulaq asırı da girdilək. Məncə, ekspert kimi Flora xanım yaxşı qiymət verib. Mənə elə gəlir. Hələ qabaqda... Uzun yolu var. Əlbəttə. O yola işıqlı. İşıqlı olsun. İşıqlı olsun. İnşallah. İnşallah. Çox sağ olun. Əziz tamaşaçılarım. Əziz tamaşaçılarımız qısa aradan sonra yenə bir müğənnimiz olacaq. Gənc müğənnimiz olacaq. Doğrudan da o da Elza xanımın repertuarını müraciət edib və yeri gəlmişkən qısa zaman ərzində çox popülarlıq qazanıb. Birazdan Çinara Məlikzadə də bizimlə olacaq. Aygül xanım yol saldırıq və qısa aradan sonra yenidə sizinlə bərabər olacaq. Küləyəm
Güzel güller de size de Çınar'a. Çok sağ olun. Aycan, çok hoşuma geldi. Aha. Bükülse de dizimiz, inatlığa bak. Gede yüzü küleye. Eladı, eladı. Çiniçki, вы разрешили это слово изменить? Çok güzel. Ya artık inat ki hiss olunur ki, bəli, ne olsa da olsun, hansı bir serhat olsa, mayneler olsa da gedirəm üzüküləyə. Yani Çınarə xanım gedir. Acə mən sizə bir şey deyim. İndi Çınarə xanımı mən gördüm, o yadına saldı. Çınarə xanım çoxdandan səhnədədir. Bax, mən indi pöhtələşmiş bir səs eşitdim. Çox profesional bir ifa eşitdim. Və Çınarə xanımı bundan əvvəl bir... Ulduz qapısını açar bir müsaadə edilmişdir. Bir qədər hətta soruşdum ki, mənim qiymətim nə oldu, nə oldu? Qızım, əl olmalıdır. Yaxşı olmuşdu doğrudan. Çünki belə səsə qiymət verməmək mümkün deyilirdi. Ancaq demək istəyirəm ki, hətta indi səhnədə də hiss elədim ki, pöhtələşib bu adam. İşləyib, oxuyub və oxuduğunu düşünür. Siz, bax, bu yaxınlarda televizorda çıxış eləmişdiniz. Xatirədir. İlçin, familiya? İlçin Cəfərov. İlçin Cəfərov, Sabir Rüstəm xanımın kürəkənidir. Doğrusu, mən sizə deyim ki, elə bir tandem idi. Elə bir, mən elə bildim ki, İlçin axı o diapazonda, o repertuarda görməmişdim. Görünür imkan yox idi. Ancaq sizə çox sağ olun. Çox sağ olun ki, onunla duet oxuduz, o imkanı yarar. Mən İlçini özümə təzədən kəşf elədim. Yuxarı yerlərdə belə samballı oxumaq o qədər də səsləri bir-birinə yaraşırdı ki, çox düşünən bir müğənnidir. Bax, bundan qabaq qızımızın adı nə idi? Aygül. Aygül. Aygül, hə. Hiss olunur ki, Aygül xanımın arxasında o illər yoxdur. Ancaq öhdəsindən gələ bildi və o, onun gələcəyə olan addımlarının zəminidir.
Bu xanım gələndən çox təzə müğənnilərin, mən deyən müğənnilərin və döşünə döyən müğənnilərin, mən buradayım bağda kör xəlifə deyən müğənnilərin evi yıxıldı. Səsi kəsildi. Flora xanım da bunları eşitmək üçün Ayrə xanım yəqin ki, çox həm həyəcanlı, həm məsuliyyətlidir bundan sonra. Yox, ona görə mən həqiqəti deyirəm. Mən bu dilim yamandır. Hətta öz ünvanınıza aid olmayan bir iradə də süzgəcdən keçirin, mütləq keçirin. O, əlbəttə. Çünki kimsə düşmançılıqla bir şeydir. Bəli, o... Siz onu bilin ki... Bir bahanə olacaqdır, bir bahanə. Bu yoxdursa sizdə, gələcəkdə də olmamalıdır. Yəni, bundan qaçmalısınız. O, sizə yalan-yalan sözlər danışanlar başa düşmürlər ki, bu yalanlarla sizə kömək eləyirlər. Niyə? Qaçmaq. Yəni, bu olmasın məndə. Mən həmişə deyirəm ki, pis nümunələrdə mən örgənmişəm nəyəsə, təbrik edirəm. Çinarə xanım, sizdən də soruşmaq istəyirəm. Bax, bu mahnı sizə çox uğur gətirdi, elə deyilmi? Yəni, bundan başqa da mahnılar ifa eləmişsiniz, amma məhz bu mahnı, hər yerə də gedəndə bu mahnı istəyirlər, elə deyilmi? Bax, bu istəyirəm bu mahnının sirrindən. Çox üzr istəyirəm, çox həyəcanlıyam böyük sənətkarlarımızın qarşısında. Əlindən yapışmışam olacaq da həyəcanlıyam. O sözlər dedi, istəyirəm Yəni, çox sağ olun, orada dəyər verirsiniz, dəstəkləyirsiniz, sağ olun. Sizin kimi böyük sənətkarlardan bu sözləri eşitmək bizim üçün böyük bir şərəfdir, fəxirdir. Sizlərə təşəkkürümü bildirirəm ki, bütün ARB kanalının rəhbərliyinə mən ilk gündən dəstəkləyirsiniz. Böyük sənətkarlarımızla bir verilişdə məni dəvət eləmişsiniz. Çox sağ olun. Siz sağ olun. Təşəkkür edirəm. Mənim üçün doğrudan da Elza xanımın mahnılarını, bütün mahnılarını sevirəm. Mən həmişə özümə deyirəm ki, bir bəstəkarın, yəni bütün mahnılarımı gözəl olar. Yəni, hər biri çox gözəldir. Qəribə bir sehir var mahnılarında, insanın ürəyinə toxunur. Yəni, hətta indir elə əsləm. Buna deyə belə külliyyət. Külliyyət, bəli. Bəli. Çilər xanım daha meyləyəcək, amma Flora xanım, bu məqamda sizdən gözəl bir ifa istəyək. Yadında qalıb mı ilk görüş ilk gün bir sən bir mən idim bir də o dəniz sevincin həsrətə qarışdı gülüm O xatirə yadında qalar sandım ki harasa çəkirlər səni başının üstündə sustu bulutlar Sən ağlayırdın, susmuşdu sahillər
Bax, bu mahnını İrza xanım mənim xəyişimlə yazmışdı. Çünki o sözlər mənim çox xoşuma gəlirdi. Bunun sözü müəllifi ilə də münasibətlərimiz vardı. Davam edəcək Flora xanım. Çinarə xanım, gəldiyinizə görə çox minnətdaram. Sizə uğurlar. Sağ olun, çox sağ olun. Mən sizə minnətdaram. Mən çox sağ olun, təşəkkür edirəm yenə bir daha. Mən Elza xanımın ruhunun qarşısında baş əyirəm. Yəni, mən üçün böyük bir şərəfdir ki, mən məhz Elza xanımın mahnısı ilə sevindim, tanındım. Çox sağ İnşallah bizim də bizə gözəl əsərlər, sərvətlər qoyub gedib. İnşallah bizim də boynumuza düşən borcumuzdur ki, bu gözəl mahnılarımızı yaşadaq. İnşallah. Unutulmağa qoymayaq. İnşallah. Hələ Çingiz müəllim qeyd elədi ki, xəzinə böyükdür, yəni var orada gözəl mahnılar. İndi baxmaq lazımdır Çingiz. İnşallah. İnşallah. Bu iki qızın bugün birinin gələcəyini gördüm, birini də bugünün gördüm. Və ikisinə də xeyir. İkisinə də ağzı, ikisi haqqında da ağzı dolu düşünüb, ağzı dolu danışdım. Çox sağ ol Floruxa, çox minnətdarım. Əvvəldə bir şey var. Çinli çıxan. Dediyinizi yerinizə yetirəcəksiniz ya yox? O nə demiş? Sizin şey deyən söz. Mənim üçün əmr dedi. Hansı söz dediniz? Hansı söz dediniz? O mənim üçün əmr dedi. Mən nə dedim? Mənim qulağımdadır. Həkk olunu bir rəis deyilmək ehtiyacı yoxdur Flora xanım. Ehtiyac yoxdur. Yəni bir mahnı elə deyil mi siz? Bir liman, biri də mən. Bir liman. Bir Flora xanım, biri də mən. Çingiz müəllim, mən sizə çox minnətdaram. Bu gözəl günü bizə bəxş elədiyinizə görə. Çox sağ olun. Mən də minnətdarım sizin rəhbərliyinə, bu ARB kanalın rəhbərliyində. Öz adımdan da Çingiz müəllim, sizə minnətdarımı bildirmək istəyirəm. Çox sağ olun, var olasınız. Siz də sağ olun. Yəni, Flora xanım bayaq qeyd elədi ki, həm qardaş olmuşsunuz, həm dost olmuşsunuz, həm bayaq qeyd elədi ki, həm prodüser, həm menedjer, hər şey bir... Yox, mən onu deməmişim, deməyə istəmirəm, amma belə adlanırdı. Bəli, Çingiz müəllim. Mən utanırım elə şeylərdə. Bəli, mən sizə çox böyük minnətdarım bildirmək istəyirəm. Doğrudan da əsl sözün əsl mənasında qardaş olmuşsunuz. Hətta biz gördük ki, siz doğrudan nə qədər bacınızı sevirsiniz, sadiq qalmışsınız onun ruhuna, ona. Sərraf olub. Bəli. Və bayaq sadəcə oturanda biz fikirləşdim ki, hələ siz gəlməmişsiniz öncə. Dedim, görəsən, mənim qardaşımdır, məni bu qədər çox istəyir.
Görürsün, mən bu dünyada olmasam, heç olmasa məni yad eləyəcəkmi? Yəni ki, doğrudan hər kəsə mən sizin kimi bir qardaş arzulayıram, Çingiz müəllim. Doğrudan da. Sizin də qardaşı yaxşı bir insan olar, çünki siz yaxşı insansınız. Çox sağ ol. Başqa cür ola da bilməz. Peki, bütün qardaşlar, bacılar belə mehriban olsunlar, illər keçəndən sonra da, bax, bu qədər əziyyət çəksin bacısı üçün. Doğrudan da Elza xanımın ruhu şad olsun, dahi bəstəkarımız, böyük bəstəkarımız və illər keçsə də, əsrlər keçsə də onun mahnıları biz sevə-sevə dinləyəcəyik. Bax, yeni gənclər başladılar, onlara da nə qədər uğur gətirdi. Ruhun gözəliyi, insanlığın gözəliyi. Bax, belə idi. Mən bir şey demək istəyirəm, qızım. Buyurun. Hər kanalın özəlliyi var. Hər kanalın əlində insanı bütöv bir obraz kimi açmağa imkanı var. Bu kanala gələn, bu kanalın səviyyəsini görüb, o səviyyəyə qalxmaq istəyir. Nə yaşdan asılı olaraq, nə bilikdən asılı olaraq. Bax, indi məni qoyduz dağ başına, çox sağ olun. Ancaq inanırsınız ki, burada mən artıq bəlkə də sənətdə sözümü deyən bir insan, bəlkə də qəbul olunan bir insan, sənətkar kimi bu kanalda da o qədər özümü həmi borçlu birim, həmi məsuliyyət hiss eləyirəm. Yəni, bu kanal səviyyəli insanların səviyyəsini qoruya bilir. Çox sağ olun. Çünki özü səviyyəlidir kanalın. Çox sağ olun, çox təşəkkür edirəm. Mən çox sağ olun Çinə, mənim dadımla hamıya çox sağ ol dedi. Hamınıza çox sağ olun. Elza xanım, birinci xanım bəstəkərdir. Tango ritmini Azərbaycan estradasına gətirən bir xanım bəstəkar. Əlbəttə ki, doğrudur. Qardaş, hər şey. Çünki bayaq şirin dedim. İkinci tərəf, mən bir şey də demək istəyirəm. Bu 80 ilin yübileyi bir ildən sonra, Allah qoysa Flora xanım da özdə işləkinizi. İnşallah. Lazım olan səviyyədə. Yəni, mən buradan fürsətdən istifadə edib demək istəyirəm ki, mənə dəstək olan adamları da mən buradan salamlayıram. Çox sağ olun, biz də minnətdarımızı bildirmək istəyirik. Çox sağ olun və əziz tamaşaçılarımızı bugün istəyən sağollaşırıq, amma əlbəttə ki, Flora xanımın möhtəşəm ifası ilə. Gözləyəcəm səhər axşam yoxluğunu bilə